Digər bir istiqamətdə də məlumatımız var. Qarabağə avtobus reyslərinə yanvar üçün biletlər artıq satışa çıxarılır. Bu barədə Azərbaycan Yerüstü Nəqliyyat Agentliyindən məlumat verilib. Biletlər nə vaxtdan satışa çıxarılır? Detallar barədə Zeynəb Nadirova bizim diqqətimizə çatdıracaq. Zeynəb hər vaxtın xeyri olsun. Salam Cinarə, sabahınız xeyir olsun. İzləyicilərimizi də salamlayıram növbəti saatımızda. Bəli, sən düzgün qeyd etdin. Qarabağ-a səfər etmək istəyən vətəndaşlarımıza xoş xəbərimiz var. Növbəti səfər nəzərdə tutulub ki, bununla bağlı deməli, Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyinin yanında Yerüstü Nəqliyyat Agentliyindən məlumat verilib və işğaldan azad olunmuş ərazilərə təşkil etdiyi müntəzəm avtobus reyslərinin 2024-cü il, ilin yanvar ayı üçün biletlər artıq satışa çıxarılacaq və biletlər artıq ə, hansı tarixdən satışa çıxarılır? hansı saatdan saatə çıxarılır və necə əldə etmək olar, hansı sənədlər tələb olunur? Bununla bağlı bizə Yerüstü Nəqliyyat Agentliyinin mətbuat katibi Tural Orcov məlumat verəcək. Buyurun Tural bəy, eşidək sizə suallar ətrafında məlumatınızı. Salam, hər vaxtınız xeyir olsun. Salam görürəm hər kəsi. Bəli, Azərbaycan Yerüstü Nəqliyyat Agentliyi tərəfindən müntəzəm avtobus marşrutları ilə vətəndaşlarımızın artıq növbəti ilin ilk ayına, yanvar ayı üçün Ə, səfərlərini mütəzəm avtobus marşrutları ilə təşkil etməyə davam edir. Belə ki, artıq sabahdan 28 dekabr tarixindən saat 11:00-dan vətəndaşlar yanvar ayı üçün biletləri əldə edə bilərlər. Bunun üçün, yəni nəyisadiq qalaraq, yolumuzqarabaga.az portalı açıq elan olunacaq və saat 11:00-dan vətəndaşlar həmin portala daxil olaraq şəxsiyyət vəsiqəsindəki məlumatları portala daxil edirlər və eyni anda hər iki istiqamətə gediş və gəliş biletlərin əldə edə bilərlər. Qeyd edək ki, günün bu günü rahat şəkildə Bakı-Şuşa-Bakı, Əhmədbəyli-Şuşa-Əhmədbəyli, Bakı-Ağdam-Bakı və Bərdə-Ağdam-Bərdə Bərdə istiqamətində hərəkət etmək mümkündür. Vətəndaşlar yenə də sadiq qalarlar öz bütün bu tədbirlərə qeyd edək ki, bu şəxsiyyət vəsiqəti məlumatlar portalə daxil olunur. Qeyd edək ki, bilet satışı sistemi müvafiq dövlət orqanlarının informasiya sisteminə inteqrasiya olunub və bilet almış şəxs həmin o bileti növbəti mərhələdə digər şəxsə ötürmək, satmaq, transfer etmək səlahiyyətinə malik deyil. Çünki həmin bu sistem dövlət orqanlarının informasiya sisteminə inteqrasiya olunub və bir elə ki hər kəsə yaxşı yollar diləyirik və uğurlar. Təşəkkür edirik sizə informasiya üçün. Çinar onu da qeyd eləyim ki, ilk dəfə Şuşa və ə, eyni zamanda Ağdam şəhərinə səfər 2022-ci ilin yanvarın 24-dən başlayıb və bu günə də ümumilikdə 664 ə, reys həyata keçirilib ki, bu reyslər çərçivəsində də 27229 27, sərnişin işğaldan azad olunan torpaqlara səfər edib. Bəli, səfərlə bağlı çatdıracağımız bu qədər. Qrumun mətbuat katibində bildirdiyi kimi biletləri yolumuz Qarabağ adlı portaldan əldə etmək mümkündür. Söz yenidən Çinarə də təşəkkürümü bildirirəm Zeynəb minnətdaram ətraflı məlumatı təqdim etdiyin üçün və az öncə